araştırmak olur ve bunu halletmek olur. Yani biz burada müeyyün mənada real vəziyyəti müzakirə edirik. Ama bəs bu real vəziyyətdən kaynaqlanan və fəsadlar nə ola bilər? Nədir fəsadlar? Fəsadlar oldu ki, birinci növbədə o parmağını çok güzel dedi ve onun da bilir də əmlak vergisinin yığımında çok ciddi problem var. 2012 yılında Azərbaycan Bələdiyyəsinin ümumilikdə büdcə gəlir 35 milyon manat olurdu. İndi fikir verin ki, bu 35 milyonun içərisində əmlak vergisinin tuttuğu faiz 10%-dir. 10%-dir. Yəni ki, hansı 3,5 milyon manat əmlak vergisi yığa bilirlər. Demək, hər bələdiyyənin, yəni 1718 bələdiyyənin aylıq əmlak vergisinin, yıllık əmlak vergisinin həcmi 178 manat idi. 178 manatın bu hara gedə bilər və bələdiyyə hansı işçi görə bilər. Burada səsləndi fikirlər 500 min məsələsi, ki, yəni rəqəmin 500 min və ya 150 min və ya 250 min məsələsi. Mən toxunmaq istəyirəm ki, gəlin biz Pirak Şükürdən baxaq Bakıya, sonra tutalım ki, Tarıya qəsəbəsindən Bakıya baxaq, Dübəndədən Bakıya baxaq. Gəlin bir poçt topaq sayısı var mı? Yoxdur. Və bütünlükdə götürülən 500 min rəqəminin içərisində həm o bayaq saydığım artırmalar məsələsi ki var, burada yeni tikililər məsələsi var. Ona görə ortalamaya götürəndə o 500 min rəqəmi müəyyən mənada həqiqətə uyğundur. Və burada mən bir məsələni də əlavə eləmək istəyirəm ki, bu qanunsuz dəhmi, sənədsiz mi dəhmi, nəsə dəhmi, nəsə bir ad qoyar da bu mənzillərin tikintisi hardasa 60-cı illərdən başlayıbdır. Və bugünə kimi də davam etməkdədir. Sadəcə olaraq burada Rahat müəllim dediyi məsələ, yəni həmin illərdə, tam ki, hər səhv 5, 93-cü illərdə bir balaca şişdi və bir balaca sürətləndirildi. Bəs vətəndaş niyə məcbur olunur tikir? İndi bu günə qədər. Bu gün mənim həmin qanunsuz tikirlərin prosesi davam eləməkdə, düzdür. Sürəti azalmama davam edilməkdədir. Niyə? Ona görə ki, vətəndaşın prosesi, torpaq alma prosesi çok çətinləşir və əlli bürokratik əmrlər yaranır. Tutalım ki, yaranır Hərəc Komissiyası, düzdür. Hərəc Komissiyasının vətəndaş müraciət eləyən müddətdən sonra nə qədər almalıdır? Və bu günləri, yanvar ayından, bu gün aprelin 18-dən kimi biz müşahidə aparsaq, Hərəclə bağlı bir informasiya ala bilmişim mi? Mən bu informasiyanın içində mənim xəbərim yoxdur. Yəni, burada şəffaflıq mı var mı? Təmin eləməlidir o şəffaflığı? Hər bir rayonunda yaranmış hərəc komissiyası. Yəni, burada müəyyən bürokratik amillər də vətəndaşı məcbur edir ki, həmin o qanunsuz tikintiyə geçsin və müəyyən mənada belə deyək, müəyyən sürətdə bunu göz yumsun ki, yəni belə deyək, o sürətli şəkildə məsələlər həllini tapsın. Yəni, ona görə demək istəyirəm ki, və yaxud da bu günlər Rahat müəllim fikirləri səsləndirdi ki, 52 Bakı bələdiyyəsinə hələ ki torpaq vermək mümkün deyil. Düzdür, ona görə ki, kadastr hələ ki müəyyənləşməyib. Bəs bu kadastr nə vaxt müəyyənləşməlidir? Bəs Bakıda vətəndaş, yaşayan vətəndaş o torpağı tutalım ki, alıb heç olmaz, bir sot torpaq alıb oradan nə vaxt tikəcək? Bu 20 də bu proses gedirsə, demək hələ bir 20 doz alacaq. Bu da həmin o neqativ hallar, həmin o qanunsuz tikirlərin sayı həcmi 1-5 artdı. Əvvəla müsabilə torpaq.